Bismillahirrahmanirrahim. İnsan yarandığı gündən bəri başını göyə qaldırıb bir sualın cavabını axtarır. Bizi yaradan kimdir? O nəyə bənzəyir? Tarix boyu insanlar bu suala öz ağılları ilə cavab tapmağa çalışdılar. Kimi daşdan büt düzəltdi, ona ilah dedi. Kimi günəşə, o da tapındı. Kimi də Allahın oğlu var, qızı var dedi. Yaradanı insana bənzətdi. Zehinlər qarışdı, həqiqət itdi. Amma o qaranlıq dövrdə Məkkədə bir səs ucaldı. Bu səs bütün bütləri yıxan, bütün yanlış fikirləri silən və Allahı olduğu kimi tanıdan bir səs idi. Allah özünü bizə tanıtmaq üçün 4 qısa ayə göndərdi. Bu İxlas surəsidir. Bu surə Allahın özünü vəsf etməsidir. Bu surə tövhidin, Allahın birliyinin zirvəsidir. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm buyurur, bu surə Quranın 1/3-idir. Bugün hekayələrlə yox, həqiqətlərlə üzləşəcəyik. Müşriklərin Peyğəmbərə sallallahu aleyhi və alihi və səlləm verdiyi o cəsarətli sualı və Səməd kəlməsinin həyatımızdakı boşluqları necə doldurduğunu kəşf edəcəyik. Gəlin 1400 il əvvələ Məkkəyə gedək. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm insanları la ilahə illallaha çağırırdı. Müşriklər, yahudilər və xristiyanlar ona yaxınlaşdılar. Onların ağlında insanlara xas olan bir fikir var idi. Hər kəsin bir atası, bir soyu, bir kökü var. Və Peyğəmbərə sallallahu aleyhi və alihi və səlləm o qəribə sualı verdilər. Ey Məhəmməd, bizi çağırdığın Rəbbinin nəsəbini bizə danış. O qızıldandır, yoxsa gümüşdən? Onun atası kimdir, övladı kimdir? O kimdən miras alıb, yerinə kimi qoyacaq? Düşünün, Allah haqqında belə bəsit düşünürdülər. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm sustu. O özündən danışmazdı və o an Cəbrail endi. Allah onların bu sualına cavab olaraq İxlas surəsini nazil etdi. Qul huvallahu əhəd. De, o Allah təkdir. Onun soyu yoxdur. O maddə deyil. Allahu səməd. Allah səməddir. O heç nəyə möhtac deyil. Hər şey ona möhtacdır. Ləm yəlid və ləm yuləd. O doğmayıb və doğulmayıb. Onun atası da yoxdur, oğlu da. O başlanğıcsız və sonsuzdur. Və ləm yəkun ləhu kufuvən əhəd. Və onun heç bir bənzəri yoxdur. Bu cavab bütün batil inancları darmadağın etdi. Bu surə bizə öyrədir ki, Allahı xəyalınıza gətirdiyiniz heç bir şeyə bənzədə bilməzsiniz. O maddə deyil, enerji deyil, işıq deyil. O yaradandır. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm bir gün səhabələrinə dedi, sizdən biri bir gecədə Quranın 1/3-ni oxumaqdan acizdirmi? Səhabələr təəccüblə dedilər, ya Rəsulallah, bir gecədə Quranın 1/3-ni kim oxuya bilər? Bu çox çətindir. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm buyurdu, Qul huvallahu əhəd, İxlas surəsi Quranın 1/3-idir. Bəs bunun sirri nədir? Alimlər buyurur, Quranın mövzuları 3 yerə bölünür. Əhkam, qanunlar, namaz, oruc, halal, həram. Qisəs, hekayələr, peyğəmbərlərin həyatı, cənnət, cəhənnəm. Tövhid, əqidə, Allahı tanımaq. İxlas surəsi bu 3-cü hissəni, yəni tövhidi tək başına və ən mükəmməl şəkildə izah edir. Kim bu surəni anlayaraq oxusa, İslamın təməlini, Allah inancını tam şəkildə qavramış olar. Bu surə qısadır, amma mənası kainatdan ağırdır. Gəlin, İxlas surəsinin gücünü anlamaq üçün Mədinə məscidinə, Peyğəmbərimizin yanına gedək. Bir gün Rəsulullah sallallahu aleyhi və alihi və səlləm və səhabəsi Bureydə məscidə daxil oldular. O sırada bir nəfər namazını bitirmiş,
əllərini açmış və çox yanıqlı bir şəkildə Allaha dua edirdi. Amma o, adi cümlələrlə dua etmirdi. O, duasında İxlas surəsinin ayələrini istifadə edərək Allaha yalvarırdı. Adam belə deyirdi: Allahümmə inni əs'əlukə bi ənni əşhədu ennəkə entəlləh, la ilahə illə ənt, əl-əhəd, əs-saməd, əlləzi ləm yəlid və ləm yulad və ləm yəkun ləhu kufuvan əhəd. Allahım, mən səndən istəyirəm ki, şahidlik edirəm ki, sən Allahsan, səndən başqa ilah yoxdur, sən əhədsən, yəni təksən, sən səmədsən, yəni ehtiyacsızsan, sən doğmadın, doğulmadın və sənin heç bir bənzərin yoxdur. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm bu duanı eşidəndə yerində dayandı. Üzündə böyük bir sevinc və heyrət yarandı və dönüb səhabələrinə o möhtəşəm sirri açdı. Canım əlində olan Allaha and olsun ki, bu adam Allahdan elə bir adla istədi ki, o adla istəniləndə Allah mütləq verər. O adla dua ediləndə Allah mütləq qəbul edər. O, Allahı ismi əzamı ilə çağırdı. Əziz və dəyərli izləyicilər, bu hadisə bizə nəyi öyrədir? Biz illərdə dua edirik, niyə qəbul olmur deyirik. Bəlkə də qapını sərf açarla açırıq. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm bizə qızıl açarı göstərir. Həmin açar İxlas surəsidir. Çünki bu surədəki Əl-Əhəd və Əs-Saməd adları Allahın ən özəl, ən ağır adlarıdır. Siz ya Əhəd, ya Saməd deyəndə Allahın rəhmət qapıları sonuna qədər açılır. Dara düşəndə, çarəsiz qalanda öz sözlərinizi bir kənara qoyun. Bu səhabə kimi dua edin. Allah öz sifətlərinin xatirinə sizi geri çevirməz. İmam Əli əleyhissalam İxlas surəsinin 2-ci ayəsi Allahu Səməd haqqında buyurur. Səməd odur ki, o heç kimə möhtac deyil, amma hər şey ona möhtacdır. Səməd odur ki, daxili boşluğu yoxdur, maddə deyil, yeməz, içməz. Səməd odur ki, dəyişməz, halı başqa hala dönməz. Gəlin öz həyatımıza baxaq. Biz hər gün dəyişirik. Uşaq idik, böyüdük, qocalırıq. Biz acırıq, susalırıq, yoruluruq, yatırıq. Biz möhtacıq havaya, suya, bir-birimizə. Amma Allah Səməddir. O sizə möhtac deyil, sizin ibadətinizə də ehtiyacı yoxdur. Amma siz hər nəfəsdə, hər döyüntüdə ona möhtacsınız. Baxın, İxlas surəsini oxuyanda bu acizliyi hiss edin. Allahım, mən boşluqlarla doluyam. Sən isə Səmədsən, məni sən tamamla. Peyğəmbərimizin həyatına baxanda görürük ki, o İxlas surəsini sadəcə namazda yox, həyatın hər anında bir qorunma qalxanı kimi istifadə edirdi. Həzrəti Ayşə radiyallahu anha nəql edir. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm hər gecə yatağına girdiyi zaman iki əlini birləşdirər, onlara üfürər və İxlas, Fələq və Nas surələrini oxuyardı. Sonra əlləri ilə başından, üzündən başlayaraq bədəninin çata bildiyi hər yerini məsh edərdi və bunu 3 dəfə təkrar edərdi. Bu sadəcə bir adət deyildi, bu mənavi təmizlik idi. Gün boyu üzərimizə yığılan mənfi enerjilər, nəzər, paxıllıq, şeytani vəsvəsələr. Peyğəmbər sallallahu aleyhi və alihi və səlləm bu 3 surə ilə özünü zirehə alırdı. Siz də bunu edin. Yatmazdan əvvəl bu nurdan zirehi geyinin. Peyğəmbərimiz sallallahu aleyhi və alihi və səlləm buyurur. Kim səhər və axşam 3 dəfə İxlas, Fələq və Nas surələrini oxusa, bu ona hər şeyə kifayət edər. Onu hər şərdən qoruyar. İndi isə, əziz və dəyərli izləyicilər, Allahı tanıdıq. İndi ona sığınaq. Sizdən xahiş edirəm, harada olursunuzsa olun, gözlərinizi yumun. Bütün dünyanı, problemlərinizi, insanları unudun. Yalnız bir olan Allahı düşünün. İndi mənimlə birlikdə bu mübarək surəni mənasını hiss edərək təkrar edin.
Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. De, o Allah təkdir. Mənim başqa qapım yoxdur. Səndən başqa güc yoxdur. Yalnız sən varsan Allahım. Allahus səməd. Allah səməddir. Mən acizəm, sən qadirsən. Mən möhtacam, sən zənginsən. Ehtiyacımı sənə gətirdim. Ləm yəlid və ləm yulad. O, doğmayıb və doğulmayıb. Sən əzəlisən, sən əbədisən. Sənin başlanğıcın və sonun yoxdur. Və ləm yəkulləhu kufuvən əhəd. Və onun heç bir bənzəri yoxdur. Sən xəyallarımdan da ucasan. Səni layiq olduğun kimi tərifləyə bilmərəm. Siz artıq İxlas surəsini sadəcə əzbər bilmirsiniz. Siz onun sirrini bilirsiniz. Bu surə sizin qəlbinizin açarıdır. Onu sevmək, Allahı sevməkdir. Həyatınızın hər anında, sevincinizdə və kədərinizdə bu surəyə sarılın. Qoy tövhid nuru sizin yolunuzu aydınlatsın. Əgər bu video sizin qəlbinizdə Allaha qarşı yeni bir mərifət yaratdısa, zəhmət olmasa bəyən düyməsinə basaraq bizə dəstək olun, kanalımıza abunə olun və rəy bölməsində imanın şuarı olaraq bunu yazın. La ilahə illallah vəhdəhu la şərikə ləh. Allahdan başqa ilah yoxdur, o təkdir və şəriki yoxdur. Allahın birliyi qəlbinizə hakim, imanınız kamil olsun. Hələlik, Allah amanında.